bir 15 gün bundan əvvəldə dedin. Mən özüm xəstəyəm də, pastel xəstəsiyəm, 2-ci qrup əlir, bəxdirim xəstəyəm, nəziyyət təkirəm. 60 manatda 2-ci qrupla pensiyalım, sosial pensiya. Əvvəllər sosial yardım alırdım, bir tərə dolanırdım da azdan çoxdur. Allaha şükür, 2 ildir, ildən də yuxarıda vermirlər. Müəyyən bəhanələrlə, cadında pay torpağı var, nə bilim nə var, necə. Yəni, ucu yorulmuşam, artıq özüm deməkdən də yorulmuşam, baxıram ki, heç bir nəticə yoxdur. Heç kim reaksiya vermir, heç bir devlət işçiləri, nə bilim mən, nə naziri, nə o bursi, nə bu bursi, heç kimin vecinə dur. Mən deyirəm, imdad edirəm ki, mən çörək yeməyə, çörək almağa pulum yoxdur. 60 manat pulla mən 3 nəfər ailədə adamı nətər satmayayım. Gəlin, araşdırın, baxın, görün, mənim iş qabiliyyətim var, işləmək imkanım var, yoxdur. Belə şey olur. Hörmətli Kanal 1 internet televiziyasının izləyiciləri və Azərbaycan xalqı, bizim kanal artıq 2 aydır ki, maliyyəsiz şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq, yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacaq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqları əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan Kanal 1 internet televiziyasının yaşamasına yardım edin. Yardımın böyük-kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk. Evim yoxdur, ev istəmirəm ki. Bir otağı var, bəs eləyir mən. Və başqa bir şey lazımdır. Mən dolanışıb çörək pul istəyirəm, çörəyim olsun. Çörək almağa imkanım yoxdur, pulum yoxdur. 60 manatına dolana bilmirəm mən. Artıq dərzdə xahiş edirəm. Nəzərə alınsın. Çox-çox xahiş edirəm sizdən. Sabrabad rayonunda Qalaqayın kəndində düz magistral yolun dibində olan hamı tanıyır. Cəmaat da tanıyır, icra da tanıyır, kənd sovet də tanıyır, bələdiyyəsi, hamısı bilir. Belə haqsızlıq olmaz, belə özbaşınalıq olmaz. Allahdan qorxun heç olmasa, Allahsız olmuyor. Çox-çox xahiş edirəm sizdən. Söndür.